Salam qızlar, necəsiz? Yeni vloguma və kanalıma xoş gəlmişsiniz. Rayondan mama gil 5 göndərib, bu 5-i sizinlə birlikdə açmaq istədim. Qozlar, qabıqları çıxırıcı. Yoğa göndərdilər. Burada da 2 dənə kənd çorbası var. Bunları da xaladayım, toplayayım. Almalar. Bu almalar hamısı öz bağımızdandır. Hamısını almışıq. Bunlar armuddur. Ən çox xoşladığım armud. Belə ananas, banan qatışığı belə bir şey dadılır. Çox gözəl armud. Bu meyvələrin hamısı öz bağımızdandır. Atamın bağından. Hamısı atamın, mamamın alın təri ilə əmələ gələnlərdir. Allah valideynlərimizi üstümüzdən əksik eləməsin. Allah onlara can sağlığı versin. İnşallah. Zoğallar biraz əzilib. Bu əzilmişləri seçib kompot eləyəcəm. Əsil qiyləsi vaxtı soğallarım. Narda hələ tam dəymədiyi üçün. Dəriblər. Əsas qozdur. Çox xoşlamırıq deyən fındığı az göndəriblər. 450 qram ilıq su götürdüm. Bir forek qaşığı maya seçəm. Dört qorək qaşığı zeytin yağı, limonata, bundan biraz götürəcəm, demək olmaz, birdən bərk olar, yumuşam olar. Sizdə bu una yumurtaya görə dəyişir, buna ortasında yer açıram. Suyunu buraya əlavə edib, kəndiyə alacaq. Hazırladım, biraz unundan qaldı. Unu da yaymaq üçün istifadə edəcəm. Biraz acısın. Pizzanın sosunu hazırladım. 3 dənə pomidor götürdüm. Suyun, üzünün qabığını soydum. Suyunu sıxdım. Belə rəndədən keçirdim. 1 xörək qaşığı duz, 4 xörək qaşığı da zeytinyağı əlavə edib qarışdırdım. Belə bir sos alındı. İstəsəz kəkli otu da əlavə edə bilərsiniz. Mən kəkli otunu hamısını əlavə etməyəcəm. 1-2 dənəsinə belə əlavə edəcəm. Ona görə içinə qatmadım. Vaqif göbələkli xoşladığı üçün gedib göbələk tapıb alıb. Göbələyimiz yox idi. Pizzanın ərzaqlarını, burada 2 dənə qoçaq qız var, onları doğratdım. Göbələyi doğradılar, amma aldılar. Səsələr doğumunda hazırdır, mağazını doğruyurlar. Mən burada gündəni 6-7 hissəyə bölürəm, amma 4 hissəyə, maksimum 5 hissəyə bölünsə, 5 gündəyə bölünsə daha yaxşı olar. Çünki nazik olur xəmirləri. Düzdür, bizdə nazik xoş duyurlar, vaqif deyirəm, amma ev yoxdur, nazik olsun, çox olsun. Amma siz 5 hissəyə ya 4 hissəyə bölsəz daha yaxşı olar. Mən 7 hissəyə böldüm, sonra gördüm, balaca olur. 3 gündəni diğərlərinə qatdım, böyle qatdım, 6 gündə elədim. Belə gördüyünüz kimi yayıb sərirəm, kənarlarını belə kənarlarını şotka ilə sulayıram, sonra kənarlarını biraz üstünə tərəf qatlayıram. Bilirsiniz də o pişəndə qıraqları quruyur, qurumasın deyə belə üstünə biraz qatlayırıq. Bu da daha yumuşaq olur, kənarları qurumur, belə kafelərdə, restoranlarda yediyimiz pizzalar kimi olur. Göbələyimiz boldu, hər tərəfinə bolca göbələk elədik. Hə, bir də göbələkli eləyəndə üstündən biraz duz çəpin ki, göbələklər də duzlu olsun, daha gözəl dadsın pizzanız.
Bu da kızların pizzasıdır. Kızlar hazırladı. Bu İncinin pizzasıdır. Bu da Şəmsin pizzasıdır. Çınarına tücü tücü hazırlayıblar ikisi de. Bunları da belə yaydım, hazır koydum. 3 tane sinim var. Sinirlər boşaldıqca içine koyup içinde hazırlayacağım. Birinci pizzamız pişir. Kızlar, ben bu pizza xamirindən birinci səfər deyil istifadə edirəm. 6-7 dəfə belə pişirmişəm. Çox güzel olur xamiri. İstəsəz cündələri biraz böyük götürüb altını yumuşaq da edə bilərsiniz. İstəsəz də belə mənim kimi nazik edə bilərsiniz. Çatlanma pizzalar kimi olur. Çox güzel olur. Allah hər kəsin şükrəsini bol etsin. Yenə paltarlar var. Həmişəki kimi qara paltarları, rəngliləri qoydum yumurmağa. İnciyə dedim, inci sarır. Xəbər yoxdur onu çəkdiyimlə. Zoğalları göstərmişdim sizə. Belə karupkada gələndə əziliblər. Ayırdım, yarısını ayırdım. Əzikləri buna doldurdum. Lüptövləri də buna qoydum. İndi əzilənlərdən kompot pişirmək istəyirəm. Hayıfdır, atmayın bunu. Qəşək yəqin ki, kompotu çıxar, meyvəsi də çoxdur. Kompot qaynayır, rüji hazırdır. Akşama mama göndərdiyi pizzalardan birini belə pişirirəm. Biraz qızartdım, soğan, kartof döktüm, az sulu bir yemək pişirmək istəyirəm. Çox sulu olanda dadı olmaz. Mənim bu yumurta qaynatdığım balaca qazanımdır. Bunu təmizləyirəm. Dedim sizinlə birlikdə təmizləyim. Fabrikin bu yağ çözücü duxovka təmizləyicisindən təmizlədim. Çox gözəl təmizləyir. Gördüyünüz kimi qızdırdım. Tavanı qızdırdım, belə deyək də. Sonra üzərinə dərman tökdüm. 10-15 dəqiqə saxladıqdan sonra simlə sürtdüm. Qapağında da sarılar var idi. Onu da kızdırdım. Baxın, yağlar dökülür. Tertemiz oldu her tarafı. Yəqin ki, her evdə olur. O gün getdik. Ümumi aylıq bazarlıq eləməyə. Her şey almışıq. Yemək yağı, bir də yoğurdu toz yağımızdan çıxıb, yoldaşıma dedim aldı gətirdi, onu təzdən doldururam. Abidi alıbdı. Qoxusu da gözəldi. Evləri təmizlədim. Yunanımızı yedik, qabları yedim. Uşaqlar popkorn istədi. Uşaqlara popkorn hazırlamaq istəyirəm. Düzü gərək, indiyə qədər heç belə eləməmişəm. Birinci səfərdir, görək necə alır. Yaxşı alınsa paylaşacaq, yaxşı alınmasa paylaşmayacaq. Deyəsən alınır. Ağzına çıxmağa qorxuram. İçində fırtlaşırlar. Yadca açar. Biri çıxdı qırağa. Ama. Bu çok yakıştı. Bu güzel.
Buzluğa koyduğum balığın bir salafanını çıxartdım. Bu sefer sarımsaqlı bastırma elədim. Sarımsaq, duz, istiyot, bir de zeytin yağı. Hamısını bir-birinə karıştırdım. Əlimlə bir-birinə yedizdirdim. Soyududu da bir saat saxladıqdan sonra çıxartdım qızartmağa. Ağzın üstünü tamam təmizlədim. Yani çaydanı çaydanı götürdüm, kənara qoydum ki, batmasın. Hər tərəf batacaq, onsuzdan heç olmasa dedim, onlar batmasın. Balıqları sirkələyib üzərindəki sarımsaqları tökdükdən sonra una bulayıb hər kəsin elədiyi kimi belə yağda qızardıram. Çox dadlı idi qızlar, uşaqlar da belə sevdilər. Sarımsaqlı bastırmanı soğanlıdan daha çox sevdilər. Hələlik bugünlük məndən bu qədər qızlar. İnşallah sevərək, bəyənərək izlədiyiniz bir vlog olmuşdur. Abunə deyilsinizsə abunə olub videonu bəyənməyi, sevdiklərinizlə paylaşmağı unutmayın. Allaha əmanət olun. İnşallah görüşərik. Sağ olun.